Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Baxın, bu gün də yaşayırıq. Dünənlərimdə şikayət eləmədiyimiz yer qalmadı. Gəldilər, baxdılar, yalan vədlər verdilər, getdilər. Panel düşüb gəl, birini öldürəndən sonra gələcək. Nədirsə, indi də bu gün saat 10-da gəlməlidir. Heç kim gəlib maraqlanmır. Biz neyniyək, nə qarar, hara şikayət eləyək bilmirik. Bizim tutmamız da buradır, hamamız da buradır, xeyri yoxdur. Gəlib baxıb maraqlanan yoxdur. Axşam nə deyəm, neçə vaxtı dillə olaraq çıxmıram. Baxın, görün nə vəziyyətdə, qaçqınla nə vəziyyətdə yaşayır. Hansı vəzifəli yaşaya bilər bu şəraitdə? Heç birisi. Heç birisi bu şəraitdə yaşamaz. Gəlirlər, neçə yerə zəng eləmişik. Gəlirlər, baxırlar, yoxlayırlar, çıxıb gedirlər. Heç kimizə baxmır. Bu dövlət nə eləməli, bu qaçqı nə eləməlidir, ölməlidir. Bu yerdə biz uşaq saxlamalıyıq. Şikayət eləmişik, hansını? Amma ki, gəlib biri baxıb maraqlanmır. Bizə səs verin, biz kime səs verək, nə gündə yaşayırıq, hamısı qorxur, hamısı dövlətə gedək, kimə deyək, kimə şikayət edək? Hamısı dövlətə gedək, sığınaqlı gəlsin, bizə baxsın. Gəlsin, bizə baxsın, nə gündə yaşayırıq, hamı xəstə, xüsdə, bir adam, bir işi yox, gücü yox. Hələ evində 200... Koca Ərmət daha qalıb, niyə burada, əyək yoluna gedə bilmir, gəlin, qayda, gəlin, qayda. Neyni, hava qaraq onu, xəstə baxdır. Burada insan yaşayarmı? Siz deyin. Ay millət, ay dövlət, ay yuxarıdakı oturanlar. Deyin görüm, qaçqın olandan olar ki, qaçqın bu vəziyyətdə yaşayarmı? Biz də insanıq da. Baxın, panellər ısıq gəlir, hamısı tökülür başımıza. Baxın, bu göydən düşən daş, elə bax, ağdırsə, bir arvadın başına düşsə, bir köstə uşağın başına düşsə, gəlib, kim cavab verəcək? Bəs yazıq dəyirik, 25 ildir biz bu əziyyətdə dözmüşük.